Buyurun, biz Muhabbe Vetanı Şekerov Aslan Mehmetoğlu'nun Naxçıvan Muxtar Respublikasında Erməni işğalcılarının Qarabağda, o cümlədən Azərbaycanın digər bölgələrindən İyiləşdədərək 91-ci ildən keçdiyi hücumlarda özüm də batalyonlarında xidmətinə görə və göstərdiyi şəxsi şücaətlərə görə dövlətimizin və təşkilatımızın adında Qarabağ uğrunda medalını sizə təqdim edirik və bu təqdimatı təqdim etməkdə məqsədimiz odur ki, bu gələcək nəsil, nəvələrin, nəticələrin yaşlandıqca gənc nəsillərimiz bu medalı üstündə gəzəndə Qarabağ uğrunda sözün səndən soruşsunlar və sən bu Qarabağın bir neçə ildən sonra işğalın necə olub, necə işğal olub və Qarabağla bağlı da ermənilərin təcavüz etdiyi digər rayonlarımızda təcavüz etdikləri haqqında izah verə bilərsən və gün o gün olsun ki, torpaqlarımız, işğal torpaqlarımız azadılsın, Şuşada, Laçında, Xocalıda, Xocavənddə, Cəbrayılda, Füzulidə, Ağlıqda, Gəncilanda, Xankəndində, hamısında bunu təxminən vurub gedirsin. Təbrik edirəm. Təbrik edirəm. Elli, o gün olsun Qarabağımızın işğaldan azad olunmağı gününə qeyd edirəm. Bu medalları o tərtibatına verək ki, biz Qarabağımızı qaytardıq özümüzə. Bunu mən özüm asmıram sənə, özüm asarsan sonra. Çəkil yoxdur mənə. Çəkil var maşında. İndi verəcək. İndi bir aslana verəcək. Aşaqqa siz də Naxçıvanlısınız. Neçə dəvəlisin? Dəvəlisin neçədir? 60. 57. 57, deyirəm də 60-57-də mən təxmin edirəm. 60-57.